İlk növbədə Paşinyanın əsas qarşıya qoyduğu məqsəd ondan ibarətdir ki, Ermənistan ordusunda olan əsasən də Rusiya meyilli qüvvələrin oradan tamamilə çıxardılıb zərərsizləşdirilməz. Və müəyyən mənada da o qoyduğu məqsədinə çatmağa doğru gedir. İkinci bir tərəfdən həm şəxsi heyətin özünün döyüş hazırlığı, eyni zamanda Ermənistan ordusunun ştat strukturunun məhz NATO standartlarına uyğun olaraq və bu işdə də ona başda Fransa kömək edir və bu proses üzərindən getməyə çalışırlar. Və xüsusilə qeyd edək ki, mərhələ-mərhələdə məhz Paşinyan hissə isə o istədiyinə nail olur, məhz ordu ilə bağlı. Və bundan sonra elə hesab edirəm ki, onların o təkcə deyərdim ki, ordudakı islahatlar deyil, eyni zamanda Rusiyanın orada yerləşən qüvvələrini də belə mərhələli şəkildə oradan uzaqlaşdıracaqlar. Biz bundan öncə hava limanı da gördük. İndi artıq Ermənistan-İran sərhədində tamamilə erməni hərbçilər duracaq və Ermənistan-Türkiyə sərhədində isə Rusiya hərbçiləri ilə birlikdə xidmət aparacaqlar. Yəni bu hansı aspektdən baxırıqsa baxaq, artıq Ermənistana düzdür bununla bağlı, sözlə bağlı xəbərdarlıqlar edilir, ancaq elə hesab etmirəm ki, hansısa bir xəbərdarlıqla Ermənistan öz niyyətindən geri dursun. Məhz konkret müdaxilələr etmək gərəkir. Elə birinci də təkcə Azərbaycan deyil, digər region ölkələrdə var ki, məhz İran kimi, Rusiya kimi, bunlar da addım atmalıdır. Ancaq çox təəssüf ki, bunları da görmürük. Və Paşinyana nə qədər ki, o təzqilər yoxdur, o tutduğu istiqamətdə də davam edəcək, biz bunu da görürük. Və o Fransa səfiri ilə, görüşü ilə bağlı da məhz onlar 2 aydan bir, 3 aydan bir müdafiə naziri mavini, oradakı təyin olmuş hərbi müşavirin Ermənistanın hərbi siyasi rəhbəri ilə görüşü və müdafiə nazirinin səfiri ilə görüşü artıq 6 ay içərisində 3-4 belə görüşləri kesilib. Bu da ondan xəbər verir ki, məhz onların orada bir vurguladığı məsələ var idi, proqram üzrə davam etdirilməsi və hansı mərhələdə, hansı işləri görürlər, onları müzakirə edirlər və bu sürətli şəkildə də irəliləyir.